Salam əziz izləyicilərim. 2021-ci il oktyabr ayının 7-sinə olan büdcə haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatı xatırladım ki, YouTube kanalımda büdcə haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar bu gün daha çox sevgidə yaşayacaqları, xoş anlarla yadda qalan bir gün yaşayacaqlar. Səhər saatlarından yeni təkliflər ala bilərsiniz. Həmin təkliflərin sövdələşməsinə gedərkən mübahisələr yaratmamağa çalışın. Günorta saatlarına yaxın görəcəyiniz işlər sizi bir qədər çox yoracaq. Həvəslə çalışın ki, zəhmətinizin bəhrəsini də görəsiniz. Günorta saatlarında kariyera ilə bağlı yeni addımlarınızı atmağa çalışacaqsınız. Əsasən planlar üzərində işləməlisiniz. Gün ikinci yarısına doğru isə sevdiyiniz insanlara da vaxt ayırmağa çalışın. Axşam saatlarına doğru sevgidə xoş anlar yaşayacağınız görünür. Gecə saatlarında isə kariyeranızın növbət günlər üçün yeni addımlarını planlaşdıracaqsınız. Boğa bürcü. Boğalar bugün daha çox işə vaxt ayıracaqlar. Səhər saatlarından başlayaraq sevdiyiniz insanlar aranızda mübahisələrin yaranacağı görünür. Bu mübahisələri çox da dərinə aparmamağa çalışın, əks təqdirdə xərclərinizin də artmasına səbəb ola bilər. Mübahisələriniz əsasən günorta saatlarına qədər davam edəcəyi görünür. Günorta saatlarında isə yeni işlərə başlamaq üçün şans əldə edəcəksiniz. Əsasən öz ideyalarınızı da işlərinizə tətbiq edə bilsəniz, daha çox uğur qazanarsınız. Günün ikinci yarısında alacağınız təklifi də qəbul edə bilərsiniz. Axşam saatlarına doğru isə sevgilinizlə soyuqlaşmış münasibətlər tədricən qaydasına düşəcək. Gecə saatlarında daha çox pulla bağlı planlar quracaqsınız. Əkizlər bürcü. Əkizlər bu gün daha çox maddi problemlərin həlli ilə məşğul olacaqlar. Səhər saatlarında işlə bağlı başqa məkana üz tutacağınız görünür. Həmin məkandakı işləriniz bir qədər yorucu olacaq. Ancaq elə biləcəksiniz ki, işlər sizi çox yorsa da nəticəsi yoxdur. Sadəcə işlərin nəticəsi bir qədər gec olacaq, odur ki, səbirli olmağa çalışın. Günorta saatlarında əsasən kariyera ilə bağlı şanslar ələ düşə bilər, odur ki, həmin şanslardan istifadə etməyə çalışın, vasitəsi insanlara da müraciət edəcəyiniz görünür. Günün ikinci yarısına doğru isə sevgidə xoş anlar yaşayacaqsınız. Axşam saatlarına doğru doğmalarınıza da vaxt ayırmağa çalışın. Gecə saatlarında növbəti günlərin maddi gedişlərini planlaşdırsanız daha yaxşı olar. Xərçəng bürcü. Xərçənglər bu gün daha çox kariyera ilə bağlı yeni addımlar atmağa çalışacaqlar. Səhər saatlarında xərclərinizin bir qədər çoxalacağı görünür. Günün birinci yarısında isə daha çox kariyera ilə bağlı işlər görəcəksiniz. Günorta saatlarında iki müxtəlif ideyanızı həyata keçirmək üçün şans əldə edəcəksiniz. Axşam saatlarına qədər görəcəyiniz işlər sizi daha çox yoracaq. Axşam saatlarında isə çalışın ki, ətrafınızdakı insanlarla mübahisələr yaratmayasınız. Gecə saatlarında növbət günlərin işlərini planlaşdırmağa çalışın. Şir bürcü. Şirlər bugün daha çox səyahətlər və qonaqlıqlarla yadda qalan bir gün yaşayacaqlar. Səhər saatlarında iki müxtəlif istiqamətdə pul xərcləyəcəyiniz görünür. Çalışın ki, çox da boş məsrəflərə yol verməyəsiniz. Günün birinci yarısında sevgilə də xoş anlar yaşayacaqsınız. Günorta saatlarına yaxın isə ətrafınızdakı insanlarla mübahisələr etməməyə çalışın. Günorta saatlarında həm də kariyeranızla bağlı yeni addımlar atmağa çalışacaqsınız. Bu addımların ləngiməsi sizdə bir qədər əsəb yarada bilər. Odur ki, çox da tələsməyə dəyməz. Axşam saatlarında isə vaxtınızı qonaqlıqlarda və gəzintilərdə keçirəcəyiniz görünür. Gecə saatlarında isə kariyeranızın növbəti günləri üçün yeni addımlarını planlaşdırsanız daha yaxşı olar. Qız bürcü. Qızlar bu gün daha çox əsəb və streslə keçirəcəyi görünür. Çalışın ki, mübahisələrdən və münaqişələrdən uzaq durasınız. Gün ərzində demək olar ki, 3 müxtəlif istiqamətdə boşuna pullar xərcləyəcəksiniz. Günün birinci yarısında əsəblərinizin də gərgin olacağı görünür. Bu da əsasən ətrafınızdakı insanlarla mübahisələrə səbəb olacaq.
Günorta saatlarına yaxın kariyeranızla bağlı yeni planlar da ortaya atacaqsınız. Həmin planlara da daha çox pul lazım olacaq. Ancaq indi kariyeranız üçün yüksək məbləğdə pul xərcləməyin də bir mənası yoxdur. Gün ikinci yarısına doğru öz ideyalarınızı həyata keçirə biləcəksiniz. Ancaq çalışın ki, bu zamanda böyük pullar xərcləməyəsiniz. Axşam saatlarına doğru isə kariyeranızla bağlı yeni və əvvəlkilərdən daha fərqli planlar quracaqsınız. Gecə saatlarında isə əsasən pul haqqında düşünəcəksiniz, çünki bugün sizə daha çox pul lazım olur. Tərəzi bürcü. Tərəzilər bugün daha çox sevdikləri insanlara vaxt ayırmalıdırlar. Səhər saatlarında xərclərinizin bir qədər çoxalacağı görünür. Günün birinci yarısı sevgi məsələləri üçün də uğurlu zamandır. Hətta bugün yeni tanışlıqlar da ola bilər ki, sonu sevgi məsələlərinə qədər gedib çıxa bilər. Günorta saatlarına yaxın gördüyünüz işlər sizi daha çox yoracaq. Günorta saatlarında yeni işlərə də başlaya bilərsiniz, daha çox öz ideyalarınızdan irəli gələn işlərə başlaya bilərsiniz. Günün ikinci yarısına doğru kariyeranızla bağlı yeni addımlar atmağa çalışsanız, bu xərclərinizin də çoxalmasına səbəb olacaq. Axşam və gecə saatları isə kariyeranızda yüksəliş əldə etmək üçün daha uğurlu zamandır. Ümumiyyətlə, bu ay sizə kariyeranızla bağlı uğur gətirəcək bir aydır. Əqrəb bürcü. Əqrəblər bugün daha çox sevgi ilə bağlı xoşanlar yaşayacaqlar. Səhər saatlarında xərclərinizin bir qədər çoxalacağı görünür. Günün birinci yarısında alacağınız təklifləri də qəbul edə bilərsiniz, ancaq çalışın ki, həmin təkliflərin sövrələşməsinə gedərkən mübahisələr və münaqişələr yaratmayasınız. Günorta saatlarına doğru alış-verişlə bağlı başqa məkana üst tutacağınız görünür. Həmin məkandakı işləriniz qaydasında gedəcək. Günün ikinci yarısına doğru isə sevgidə xoş anlar yaşayacağınız görünür ki, günün bütün neqativliyini üzərinizdən götürəcək. Axşam saatlarına doğru gəlir də əldə edə biləcəksiniz, ancaq axşam saatlarında pullarınızı çox görüb, çox da bədxərclik etməməyə çalışın. Gecə saatlarında isə növbəti günlərin maddi məsələlərini planlaşdırsanız daha yaxşı olar. Oxatan bürcü. Oxatanlar bu günü daha çox işə vaxt ayıracaqlar. Səhər saatlarından başlayaraq günün birinci yarısında xərclərinizin çoxalacağı görünür. Çalışın ki, günün birinci yarısında maddi məsələlər üzərində mübahisələr və münaqişələr yaratmayasınız. Əks təqdirdə gün ərzində əsəbləriniz gərgin şəkildə olacaq. Gün ikinci yarısına doğru isə başqa məkana üst tutacağınız görünür ki, həmin məkanda demək olar ki, öz şəxsi işlərinizi görəcəksiniz. Axşam saatlarına doğru kariyera ilə bağlı yeni addımlar atmağa çalışsanız, bu da bugünlük alınmayacaq. Bu isə əsəblərinizin bir qədər də gərgin olmasına səbəb ola bilər. Odur ki, çox da tələskənlik etməməyə çalışın. Gecə saatlarında isə kariyeranızın növbət günlər üçün yeni addımlarını planlaşdıra bilsəniz, daha yaxşı olar. Oğlaq bürcü. Oğlaqlar bugün daha çox gəzintilərə və səfərlərə vaxt ayıracaqlar. Səhər saatlarında xərclərinizin bir qədər artması demək olar ki, gününüzü bir qədər neqativləşdirə bilər. Ancaq çalışın ki, həvəsdən düşməyəsiniz. Günün birinci yarısı sevgi məsələləri üçün daha uğurlu zamandır. Günorta saatlarına yaxın gördüyünüz işlər sizi çox yorsa da zəhmətinizin bəhrəsini görəcəksiniz. Günorta saatlarında öz ideyalarınızı həyata keçirə bilərsiniz. Günün ikinci yarısına doğru isə əsasən kariyeranızla bağlı başqa məkana üst tutacağınız görünür. Həmin məkandakı işləriniz ola bilsin ki, bir qədər maddiyyat tələb etsin. Ancaq bugün kariyeraya pul xərcləməyə dəyər. Onsuz ki, xərclərinizin əvəzini qazana biləcəksiniz. Gecə saatlarında isə kariyeranızın növbət günləri üçün yeni addımlarını planlaşdıra bilsəniz, daha yaxşı olar. Dolça bürcü. Dolçalar bugün daha çox mübahisələrdən və münaqişələrdən özlərini gözləməlidirlər. Elə səhər saatlarından özünüzü əsəbi və gərgin hiss edəcəksiniz. Demək olar ki, axşam saatlarına qədər qarşınıza çıxan hər kəslə mübahisələr yaradacaqsınız. Səhər saatlarında işlə bağlı başqa məkana üst tutacağınız görünür. Həmin məkanda işləriniz bir qədər ləng gedəcək. Bu sizi daha çox əsəbləşdirə bilər.
Əsasən də kariyera ilə bağlı müraciət etdiyiniz insanlar sizin işlərinizi ləngidəcəklər. Günün ikinci yarısına doğru isə kariyeranızla bağlı ikinci məkana üz tutacağınız görünür. Həmin məkandakı işlər də sizi bir qədər əsəbləşdirəcək. Gecə saatlarında isə kariyeranızın növbət günlər üçün yeni planlarını qurmağa çalışın. Balıqlar bürcü. Balıqlar üçün bugün yeni işlərə başlamaqda şans var. Səhər saatlarından öz ideyalarınızdan irəli gələn işlərə başlaya bilərsiniz. Gün ərzində görəcəyiniz işlər sizi bir qədər çox yoracaq. Ancaq həvəslə işləyin ki, zəhmətinizin bəhrəsini də görəsiniz. Günorta saatlarında kariyera ilə bağlı şanslar da ələ düşəcək. Günorta saatlarında sevgi ilə bağlı xoş anlar da yaşayacaqsınız, ancaq çalışın ki, sevgidə bir qədər diqqətli olasınız. Bir kəlmə sözü ilə münasibətləri korlaya bilərsiniz. Bu isə böyük mübahisələrin və münaqişələrin yaranmasına səbəb ola bilər. Axşam saatlarına doğru günün yığılıb qalmış işlərini tamamlamağa çalışın. Gecə saatlarında isə kariyeranızın növbət günləri üçün yeni planlarını qurmağa çalışın. Əziz izləyicilərim, üzlər haqqında bugünlük proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.